Bu ilin birinci yarısında Maliyyə Nazirliyinin Dövlət Maliyyə Nəzarəti Xidmətinin mərkəzi aparatı və onun regional maliyyə müfəttişlikləri 72 təşkilatda apardığı yoxlamalarla ümilikdə 52602.4 min manat artıq və əsasız ödənişlər aşkar edib. V.az bu barədə nazirliyə nə dan xəbər verir. Məlumatə görə hesabat dövründə dövlət xidmətinin fəaliyyətinin əsas hissəsi Baş prokurorluqdan və hüquq mütəxərriqi anlardan nəzarət tədbirlərinə aparılması barədə Maliyyə Nazirliyinə daxil olmuş xeyli sayda məktub və qərarların icrası ilə əlaqədar olub. Belə ki, prokurorluq və hüquq mütəxərriqi anların məktublarına və qərarlarına əsasən 2015-ci ildən 2023-cü ilə qədər olan dövrü əhatə etməklə 57 təşkilatda yoxlamalar aparılıb. Həmin təşkilatlarda qeyd edilən dövr ərzində 1205,3 milyon manat məbləğində vəsaitin istifadəsi və gömrük ödənişləri şəklində dövlət büdcəsinə daxil olmuş 18663,6 milyon manat məbləğində vəsaitin hesablanmasının düzgünlüyü yoxlanılıb. Yoxlama ilə həmin təşkilatlarda 48304000 manat məbləğində artıq və əsasız ödənişlər, 131902,9 min manat məbləğində gömrük ödənişlərinin az hesablandığı və nəticədə bu məbləğdə vəsaitin dövlət büdcəsindən azı ödənildiyi aşkarlanıb. Qəçedilmiş 90-lara hüquqi qiymət verməsi üçün yoxlamaların nəticələrinə dair tərtib edilmiş aktlar əlavələri ilə birlikdə adi üzrə prokurorluq və hüquq məzuruqanlarına göndərilib. Dövlət Maliyyə Nəzarəti Xidmətinin iş planına əsasən 15 təşkilatda 2019-cu ildən 2023-cü ilə qədər olan dövrü əhatə etməklə 1123,4 milyon manat məbləğində vəsaitin istifadəsi yoxlanıldı. Amnt təşkilatların 14-də 675 milyon manat məbləğində vəsaitin istifadəsinin yoxlanması ilə bu təşkilatlarda 1150.1 min manat artıq və əsasız ödənişlərə yol verildiyi aşkarlanıb. Artıq və əsasız ödənişlərin nəzarət tədbirlərinin gedişində dövlət büdcəsinə tam olaraq bərpaçı təmin edilib. İş bu plan əsasən bir təşkilatda isə aparılan nəzarət tədbiri ilə 448.4 milyon manat məbləğində vəsaitin istifadəsi əhatə olunub. Bu təşkilatlar şikayət edilmiş 3151.9000 manat məbləğində artıq və əsasız ödənişlərə hüquqi qiymət verilməsi üçün yoxlama materialları Baş Prokurorluğa göndərilib. Dövlət Maliyyə Nəzarəti Xidmətinin iş planına əsasən aparılmış nəzarət tədbirləri ilə aşkar edilən nöqsanlara yol vermiş vəzifəli şəxslər barəsində müvafiq protokollar tərtib edilib. İnzibati xətalar məcəlasının 410.1 və 410.2-ci maddələrinə nəzər tutulmuş inzibati xətalar törətdiklərininə görə 22 nəfər vəzifəli şəxsə İlimə tamamilə 4 milyon manat məbləğində cərimələr tətbiq edilib və həmin cərimələrin dövlət büdcəsinə ödənilməsi təmin edilib. Xidmət tərəfindən hesabat dövründə aparılmış nəzarət tədbirlərinin nəticəsində aşkar olmuş nöqsanların aradan qaldırılması və belə nöqsanlara digər təşkilatlarda yol verilməsinin qarşısını almaq məqsədi ilə belə nöqsanlara yol verməsində təqsiri olan bəzi vəzifəli şəxslər barəsində səlahiyyətlər daxilində tədbirlər görülməsi üçün həmin təşkilatların tabe olduqları mərkəzi icra hakimətiyyəti və müvafiq yerli icra hakimət orqanlarına məktublar göndərilib vaftiktovsiyalar verilib